Mən Binəqədi rayon Dərnəgül qəsəbəsi Əzəmi Naxçıvanı 119 ünvanında yerləşən məcburi köçkün Axverdiyev Hüseyin Vidadi oğluyam. Cəbrayıl rayonu Daxtmaz kəndindən məcburi köçkünəm. İki körpə uşaq atasıyam. Biri 3 yaşında, biri 1 yaşında. Hal-hazırda karantinə görə evdəyik. Karantinə üçün evdəyik. Amma evdəyik, nə edirik, nə yeyirik, nə içirik, nə gündə yaşayırıq, nə vəziyyətdə yaşayırıq bunu bilən yoxdur. Bunu heç kim bilmir. Binəqədi rayon icra hakimiyyətindən, Binəqədi rayon icra başçısından, millət vəkilindən xahiş edirəm. Əgər imkanınız varsa, gəlin bir bu tərəfə bir maraqlanın. Görün nə yer vətəndaşlar, nə etir, evdə qalıb nə edirlər, necə dolanırlar, necə vəziyyətdə dolanırlar. Hörmətli millət vəkili Binəqədi rayonunun İcra başçısı, mən də istəyirəm ki, mənimlə ballarım sizin balanız kimi yesin, içsin. Buna mənim haqqım var. Mənim istəyirəm ki, mənim soyduğumda bu cür dərmanlar yox. Dərmanlar yox. Ət olsun, yağ olsun, bal olsun. Yaxşı olurlar, heç olmasa da, heç olmasa bir yeməyi olsun. Sizdə olduğu yeməkdən də olmasa da, heç olmasa bir orta yemək olsun. Niyə də olmasın, sizdə olan yeməkdən də olsun. Mənim də balalarım siz yediyiniz yeməkdən yesin, sizin balanız yediyiniz yeməkdən yesin. Baxın, bu verməkli Kamil Zeynallı yardım edibdir. Kamil Zeynallı, sırabi bir vətəndaş, Allah onun köməyi olsun. Siz niyə eləmirsiniz? Siz niyə eləmirsiniz? Niyə köməkli eləmirsiniz? Niyə gəlin maraqlanmırsınız? Binəqədi rayon icra başçısı, millət vəkili, gəlin bir maraqlanın da. Görün də bu cəmaat nə yer, nə içir, necə yaşayır. Mən yaşadığım yer bir binanın qazanxanasıdır. Oranı ev eləyib yaşayıram. Orada siz bir gün yox, heç bir saat belə yaşaya bilmərsiniz. Bir saat belə. Amma vaxtı çatanda mənim övladlarımı götürüb aparacaqlar əsgərliyə. Amma fikirləşməyəcəklər ki, mənim övladlarım o verməşinlə böyüyüblər. Qalxın kreslonuzun haqqını verin. Durun kreslonuzun haqqını verin. Ya kreslonuzun haqqını verin, ya da haqqını verin. Məcbur eləməyin ki, millət getsin, oğurluq eləsin, banditlik eləsin. Neyiniyə? Gedək banditlik eləyək, oğurluq eləyək. Nə iş görək, necə eləyək? Bir dəstək olun da, bir gəlin yoxluyun da. Bir ərzaqla gəlin yoxluyun da bu cəmat. Gör bu cəmat nə vəziyyətdə yaşayırlar, necə yaşayırlar, necə vəziyyətdədirlər. Niyə oturmuşsunuz? Niyə durub gəzmirsiniz? Karantindir, karantindir. Nə olar karantin olanda? 50 dənə maviniz var. Birini göndərin yardım eləsin də. Bu cəmaata. Niyə bu cür laqeyd yanaşırsınız? Hə? Niyə? Acından ölək biz? Yoxsa gecə duraq banditli eləyək, oğurluq eləyək bir tikə balamıza çölə gezdirmək üçün. Nə vəziyyətdə olaq? Mənim yaşadığım yerə baxın. Burada siz yaşayarsınız. Belə bir vəziyyətdə siz yaşayarsınız. Hə? Yaşayarsınız belə bir vəziyyət. Yox, yaşamarsınız. Gəlin də bir də, bir yoxluyun da. Telefon nömrəmlə 077-485-99-68. Day polisi göndəriyib, əlimi qolumu qandallayıb, aparıb kepeziyə salmayın. Bir sumka ilə gəlin, deyin, ay yetim, ay məcburi köçkün, bu vəziyyətdə yaşayan insan, vətəndaş. Gələ, verməşinin Kamil Zeynallı verib də Allah kömək olsun. Bir verməşli də biz verək. Bu gündə bir verməşli sən geyici. Bizim adımızda. Bir durun ayağa da. Bir işləyin də. Haqqın verin də o kreslonunda. Oturduğunuz kreslonun haqqın verin də. Milləti məcbur eləməyin çıxsınlar. Oğurluq eləsinlər. Banditliyə eləsinlər. Neyinim gecə tüşüm tüşanların canına banditliyə? Bir insafız olsun da. Binəqədi rayon icra hakimiyyətinin başçısı. Millət vəkili. Seçkilər vaxtında tüşürsünüz qapı-qapı ki, səs verin, səs verin. Dağı-dağ üstünə qoyacaq. Eləyin də dağı-dağ üstünə qoymağınız lazım deyil. Bir zamata bir baxın da. Nə gözləyirsiniz? Nəyə gözləyirsiniz? Allah kömək olsun Kamil kimi oğulların. Onlar yardım edirlər biz qara zamata, biz yetimlə yesirə. Siz də eləyin də. O oğul kimi siz ola bilmərsiniz. Qalçıq vurmayın. Düşün zamatı dərdi ilə maraqlanır, səri ilə maraqlanır. Düşün zamatının ortalığı dərdi səri ilə maraqlanır. Millət acından ölüb. Burada bu dəqiqə acından balalarımı bilmirəm, üzünə necə baxım. Nə çölə çıxa bilmirəm, balalarımdan qaça bilmirəm.
ne de sadece balların yüzüne bakabilmərəm. İnsafınız olsun, dininiz olsun, imanınız olsun.